İstanbul Hava Limanında 70 kiloqram qaçaqmal qızılla tutulan polkovnik leytinant Qəhrəman Məmmədov barəsində Dövlət Təhlükəsizliyi Xidmətində DTX-da aparılmış cinayət işi üzrə məhkəmə istintaqı başa çatıb. Qafqazinfo.az xəbər verir ki, Bakı Hərbi Məhkəməsində keçirilən iclasda dövlət ittihamçısı çıxış edib. Prokuror Qəhrəman Məmmədovun verilmiş ittihamlarla təqsirli bilinməsini, cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməsi şərti ilə 7 il azadlıqdan məhrum edilməsini istəyib. Müdafiə tərəfinə son çıxışa hazırlanması üçün vaxt verilib. Qeyd edək ki, Qəhrəman Məmmədov Azərbaycan Silahlı Qüvvələrinin ABŞ-dakı hərbi attaşəsinin baş köməkçisi vəzifəsində xidmət edib. O, İstanbul Hava Limanında saxlanılarkən çantasında ümumilikdə 10.391.970,8 manat dəyərində 70 kiloqramlıq qızıl külçələr aşkar edilib. Araşdırmalar nəticəsində həmin qızılların qaçaqmalçılıq yolu ilə müxtəlif ölkələr arasında daşındığı müəyyən olunub. Qəhrəman Məmmədova Cinayət Məcəlləsinin müvafiq maddələri ilə yekun ittiham verilib.